Salam, hər vaxtınız xeyir olsun Tural. Bəli, qeyd etdiyiniz kimi Nizami Gəncəvi Beynəlxalq Forumunun ikinci gününün birinci panel iclası yekunlaşdı. Panel iclas Nizami Xəmsəsinin mədəniyyət və əsərləri Azərbaycan dünya ədəbiyyatına təsirlərindən söhbət açıldı. Burada Türkiyə, Macaristan, Özbəkistan, Qazaxıstan, Gürcüstan kimi dövlətlərin tədqiqatçıları Nizami əsərlərinə öz istinadlarını etdilər, müzakirələr apardılar. Hazırda biz digər bir zaldayıq. Onu qeyd edim ki, ikinci panelin başlamasına bir neçə dəqiqə qalıb və bu zaman Azərbaycan Nizami Gəncəvinin xəmsəsinə daxil olan 5 əsər ilk dəfə olaraq özbək dilinə tərcümə edilib. Özbəkistanda yerləşən Heydər Əliyev adına Mədəniyyət Mərkəzinin təşəbbüsü ilə qeyd edim ki, kitabları özbək xalq şairi Camal Kamal tərcümə edib. Əsas məqsəd özbək ictimaiyyətinə Azərbaycan ədəbiyyatının incisi, mədəniyyətinin zirvəsi hesab olunan Nizami Gəncəvi yaradıcılığını təqdim etməkdir. Hələlik bizdən bu qədər. Forum haqqında qeyd edim ki, daha ətraflı məlumatları digər efirlərimizdə verməyə çalışacağıq. Əməkdaşımız Röyə Qarabağlıya ətraflı məlumat üçün təşəkkürümüzü bildiririk.